Asifdən danışırıq, elə Asif mən izləyir. Yəni həmin, hətta bildik ki, bir arada bir-birdi, biraz narahat oldu, sonra birdən hətta çevirəndəyik və sonra da bildik ki, 20 saniyə qalır. Yəni, saniyə və saniyə izledik və əlbəttə ki, sevindik. Yəni, təbrik edirəm komandamızı, Orxan müəllimi və yəni bunun yenə oyunlar oldu. Çox möhtəşəm atmosfer var idi. Çox möhtəşəm. İnanın ki, yəni sizlərdən də olanlar var idi orada. Hətta azarkeşlik elə bir səviyyədə idi ki, sanki böyük futboldaydı. Yəni, çox sevindim. Bizim həm təşkilatçılığa, həm ümumi yarışın keçirilməsinə və daha çox da qalib gəlməyimizə sevindim. Və inşallah yəni, finalda oynayanlar və finalda qalib olanlar və mütləq çalışır bir finalda iştirak etməyə inşallah. Təbriklər bir daha. İnşallah yarı finalda qalib ayrılarıq. Finalda gedib milli komandamızı dəstəkləyərik və çempionluğa bərabər şahidlik edərik.